Bu kənddə məskunlaşma çox qədim zamanlardan olub. Paftonun ərazisində hələ Tunç dövrünə aid müxtəlif əşyalar əldə edilmişdi. Haftonun adı yeddi bulaq deməkdir. Talış dilində yeddi bulaq deməkdir. Haft yeddi deməkdir, honi də bulaq. Yəni qəsəbənin adı yeddi bulaqdır. Qəsəbə yeddi bulaqdır. Əsl həqiqətdə bu gün də bu qəsəbənin ərazisində yeddi bulaq var. Yeddi bulaq var və bu günləri də həmin bulaqların suyu şirin və cəmat ondan istifadə edilir.